Avrora Humanitar Təşəbbüsü Qarabağın ermənilər yaşayan bölgələrinə yeni dəstək layihələrinə start verib. Bu istiqamətdə Avrora Mükafat Fondundan 500 min Amerika Birləşmiş Ştatları dolları həcmində maliyyə dəstəyi alacaq. 13 layihənin həyata keçirilməsi planlaşdırılır. Bəs görəsən bu təşkilat kimlərin maraqlarını təmin edir və eləcə də uzun illərdir Qarabağda yaşayan ermənilər üçün göndərilən bu yardımlar hansı qanuni əsaslarla həyata keçirilir? Baxaq. Müharibədən sonra Qarabağda qalan erməni əhalinin iqtisadi vəziyyəti çətinləşib. Belə ki, iş yerlərinin yoxluğundan əziyyət çəkən ermənilər çamadan əhval ruhiyyəsindədirlər. Xüsusilə də qış aylarında ərzaq təminatında ciddi problemlərlə üzləşən əhalinin ərazini tərk etməsinin qarşısını almaq üçün hökumət və bir sıra humanitar təşkilatlar müxtəlif tədbirləri əlatır və bura yardımlar çatdırırlar. Buna səbəb isə ermənilərin buradan çıxıb getməsi halında ərazilərin boşalması ehtimalıdır. Aydın məsələdir ki, ondan sonra heç sülh məramlarının fəaliyyətinə də ehtiyac qalmayacaq. Bu yardımlar kifayət etmir, çünki orada iqtisadi inkişaf və əhalinin işi üçün heç bir şərait yoxdur. Ancaq belə deyək, pasiv şəkildə pul vəsaitlərin ayrılması ilə onları ayaqda saxlamağa çalışırlar. Bu da kifayət etmir və bundan da əlavə qeyd etdiyimiz Aurora təşəbbüsü kimi digər təşəbbüslər vasitəsilə də əhaliyə yardım edilməsinə çalışılır. Ancaq aydındır ki, orada heç bir iqtisadi perspektiv olmadığından bu vasitəli əhalini orada uzun müddət saxlamaq qeyri-mümkündür. Qarabağda yaşayan ermənilərin sosial-iqtisadi vəziyyəti o qədər acınacaqlıdır ki, hətta bu il Avrora Humanitar Təşəbbüsü ilə birgə BMT-nin Ermənistandakı nümayəndəliyi yeni il yarmarkasında 25 min dollar vəsait toplayaraq əhalinin qış aylarında ərzaq təminatına sərf ediblər. Ümumilikdə isə indiyədək Avrora Humanitar Təşəbbüsü çərçivəsində Qarabağda yaşayan ermənilərə 1 milyon 740 min dollar həcmində yardım ayrılıb və bundan 10 mindən çox erməni vətəndaşı yararlanıb. Məsələnin hüquqi tərəfinə gəldikdə isə Azərbaycan ərazisində yaşayan ermənilərə müxtəlif yardımların edilməsi qeyri-qanuni hesab olunur. Azərbaycan Respublikasının ərazisində istənilən humanitar xarakterli layihələrin həyata keçirilməsi yalnız Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun və qanunvericilikdə nəzərdə tutulan prosedurlar əsasında həyata keçirilməlidir. Bir çox donor təşkilatları, hətta dövlət donor təşkilatları o həmin ərazilərdə həm o qondarma qurumun özü ilə, həm oradakı dırnaqarası vətəndaş cəmiyyəti qurumları ilə layihələr edir. Bu tamamilə qanuna ziddir və Azərbaycanın suveren hüquqlarına, ərazi bütövlüyünə hörmətsizlikdir. Bir digər maraqlı məqam da Avrora Humanitar Təşəbbüsünün kimlər tərəfindən və hansı məqsədlər üçün yaradılmasıdır. Humanitar yardımlar göstərmək adı altında pərdələnən bu qurum artıq neçə illərdir ki, dırnaqarası erməni genosidi məsələsinin tanınması üçün aktiv fəaliyyət göstərir. Siyasi ekspertlər qeyd edir ki, cəmiyyət bu və ya digər ölkə parlamentlərində dırnaqarası erməni soyqırımının tanınması təşəbbüsü ilə çıxış edən parlamentarilərə birdəfəli 1 milyon dollar və qərarın qəbul olunması halında isə əlavə olaraq hər il 200 min dollar həcmində mükafat vəd edir. Pərvin Muradzadə, Əfqan Pənahoğlu, ATV Xəbər.